Kişi mələkəni fahişəyə çevirən deyil. Kişi fahişəni mələkəyə çevirəndir. Şəxsən mənim üçün uzaq bir xarakterdir, Zaur. Yəni, Fəxrəddin üçün. Marat yaxındır, Yusif çox yaxındır. Bilirsən, Zaur, həyatdır, hər şey ola bilər. Yəqin ki, haçan zarastından başqa qadınlar da çıxacaq. Mütləq çıxacaq. Amma inan mənə, Zaur, heç kəsindən bu cür olmayacaq. Ola da bilməz.